Hər zaman xeyriyyə aksiyaları ilə xalqının, millətinin və dövlətinin yanında olan Milan Hospitalın rəhbəri Xuraman Muradova bu dəfə də qələm əhlini unutmadı. Şəhid ailələri qazilər üçün mütəmadi olaraq təşkil olunan pulsuz aksiya bu dəfə jurnalistlərə şamil olunacaq. Xuraman Muradovanın təşəbbüsü ilə 22 iyul Milli Mətbuat Günü ilə əlaqədar olaraq jurnalistlərimiz Milan Hospitalda ödənişsiz check-up müayinəsinə dəvət edilir. Aksiya saat 10-dan 14:00-a dək davam edəcək. Kanalımız adından Xuraman Muradovaya belə bir gözəl təşəbbüsü irəli sürdüyünə görə təşəkkürümüzü bildiririk.